Bakının Binəqədi rayonunda isə 77 yaşlı kişi yerindəcə zərbələrə tuş gəlib, çörək alıb evə qayıdan həmin şəxsi vuranların kim olduğu hələlik bilinmir. Bilinən isə odur ki, o üz nahiyəsindən aldığı ciddi zərbələrlə cinayətkarın tutulmasını gözləyir. Paytaxtda ahıl yaşlı kişi döyülüb. Bakının Binəqədi rayonu Ənvər Əlixanov küçəsi bina 89-un qarşısında baş verən hadisə zamanı 77 yaşlı Ağayev Nadir Mirələkbəroğlu naməlum şəxslərin zərbəsinə tuş gəlib. Zərər çəkənin sözlərinə görə hadisə günü evə çörək alıb qayıdarkən binanın giriş qapısında hücuma məruz qalıb. Qapını açdım, bir addım ayağa qabağa getmişdim ki, qəflətən bir dənə zərbə buradan mənə vuruldu. Mən onu yıxıdım, getdim, huşum özümdən getdi. Üstündən sonra ayıldım ki, mən evdə məni divana yıxıblar və qonşular hamısı evdə. Bundan sonra Nadir müəllimin ünvanına həm təcili tibbi yardım briqadası, həm də polis əməkdaşları çağırılıb. 77 yaşlı qocanı müayinə edən həkimlər sonradan onu xəstəxanaya aparıblar. Zərər çəkənin sözlərinə inansaq, xəstəxanadakı yoxlamalar zamanı onun beşbarmaqla vurulduğu qənaətinə gəlinib. Məni apardılar orada, baxdılar, tomografiya elədilər. Amma buradan belə çatlayıb, gözümün altından belə, amma beyində zədə yoxdur. Sonra başladılar dikməyə, bunlar proses qutardı. Evinə qayıdan zərər çəkən polislərə də ifadə verib. Nadir Ağayevi dinləyən ərazi üzrə 7-ci polis bölməsinin əməkdaşları onun lazım məlumatları öyrəniblər. Zərər çəkən sözlərinə görə qonşuları ona xəsarət yetirən şəxsi görüblər. Ehtimal edilir ki, həmin naməlum şəxs 30-35 yaşlarında bir kişi olub. Məlum cinayət əməlinin istintaqının nə yerdə olduğunu öyrənmək üçün 7-ci polis bölməsi ilə əlaqə saxladıq. Bölmədən bildirildi ki, zərər çəkənin iddia etdiyi beşbarmaq və kütalətlə vurulması yalnız ekspertizanın verəcəyi rəydən sonra məlum olacaq. Bundan əlavə, hələlik həmin hadisəni törədən şəxs və şəxslər müəyyən edilməyib. Amma bu istiqamətdə də işlər davam etdi.